kuyuları şekil şekil ömrümünün evrağı. Gidiler oyları şekil şekil ömrümünün evrağı. Şekil şekil gidiler oyları şekil şekil ömrümünün evrağı. Hal-hazırda biz Şəkinin qala divarlarının yuxarı məhəlləsində, ətrafındakı olan məhəllələrdəyik. Bura şəhərin çox yuxarı hissəsidir və dağların ətəyində yerləşən Şəkinin ən səfalı yerlərindən biridir. Həmçinin tarixi məkanlarla bol olan bir yerdə biz Azərbaycanın dahi görkəmli şəxsiyyəti Mirzə Fətəli Axundzadənin evi ilə sizi tanış etmək istərdik. Mirzə Fətəli Axundzadə bildiyiniz kimi Azərbaycan ədəbiyyatında dramaturgiyanın, Azərbaycan dramaturgiyasının banisi kimi müxtəlif əsərlərin müəllifi olmaq etibarilə həm də bugün bizim istifadə etdiyimiz latin qrafikalı əlifbanın Azərbaycan dilində tətbiq olunmasının həm təşəbbüskarı, həm bəlkə birbaşa iştirakçısı olan bir şəxsiyyətdir. Bəs o hansı evdə dünyaya göz açıb? Biz indi həmin o evlə, kiçicik bir mülklə sizi tanış edəcəyik. Bizim də evimiz yoxdur, Mirzə. Zərər yoxdur, Turgul. Zərər yoxdur. Bizim dağılmış evlərimizin üzərində xalq öz saadət saraylarını tikəcək. Mən əminəm, Azərbaycan xalqının həqiqi, fərəhli günləri gələcəkdir. Mirzə Fətəli Axundzadə 1812-ci ildə dünyaya göz açmışdı. Onun dünyaya göz açdığı dövr Ruslarla fransızlar arasında Baradino'da keçən döyüşlər olan ildə baş vermişdi. Fətəlinin atası çox tərəqqipərvər insan idi və o İran əsilli sonradan Şəkiyə köçmüş və 1811-ci ildə bu evi, bu mülkü almışdı. Mülkün 1800-cü ildə tikilməsi ehtimal olunur. 11-ci ildə Fətəlinin atası buranı əldə edir. 1812-ci ildə Fətəli bu evdə dünyaya göz açır və 2 yaşına qədər burada yaşayırlar. Daha sonraki dövrdə onlar Şəkini tərk edirlər. Mirzə Fətəli Axundzadənin yaşadığı mühit, yaşadığı dövr və yaşayıb yaratdığı yer Tiflis mahalıdır. O Tiflisdə daha çox yaşayır və onun həyatının növbəti hissəsi Tiflislə əlaqədar. Amma dünyaya göz açdığı ev bizə hədsiz dərəcədə maraqlıdır. Odur ki, gəlin bu evə içəridən göz gəzdirək. Ev insanlar üçün müqəddəs bir yerdir. Bəlkə də buna görə evə daxil olarkən təzim eləyib keçərdilər. Otaqlar çox balacadır, amma çox rahatdır. Burada qeyri-adi bir ab-hava var. Mirzə Fətəli Axundzadənin yaşadığı evdə həmin o dövrdən qalma çox az əşyalar var. Amma əvəzində burada antik sayıla biləcək və ətraf yerlərdən gətirilib muzeyə təhvil veriləcək əşyalar çoxdur. Ehtimal olunur ki, Mirzə Fətəli Axundzadənin anasının güzgüsü, bax bu daş güzgü həmin o dövrdən qalmadır və böyük gözəlliklə, böyük bir zövqlə işlənmiş, maraqlı bir, hətta üstündə dualar ola biləcək bir güzgüdür. Bu evin çox qəribə abu havası var. İçəridə yaşayış üçün lazım olan hər bir şey vardır. Soba, otağı isitmək üçün və otağın balaca olmasını nəzərə alaraq pəncərlərin quruluşlarına diqqət yetirin. Pəncərlər dar və içəriyə bir qədər konus şəkilli, gün işığının maksimal dərəcədə içəriyə düşməsinə xidmət göstərir. İkinci otaq isə böyük ehtimalla yataq otağı olaraq həm də məişət üçün istifadə olunmuşdur. Burada da bircə pəncərə, divarda çaxşalar və yaşayış üçün lazım ola biləcək hər bir şey vardır. Qışda bu yerləri isitmək üçün sobalara böyük ehtiyac duyulardı və məhz buna görə də hər bir otaqda soba var. Hər bir şey insanların aza qane olmasından və Allaha şükür etmələrindən xəbər verir.
çok garibe bir ehval ruhiye ile biz bu yeri ziyaret ettik ve hoş ehvalla da bu yeri terk ederek. Sirdaş. Azerbaycan'ın görkemli marif perver insanı dramaturgu Rəşid Bəy Əfəndiyev əslən şəkili olmaq etibarilə uzun müddət bu binada yaşanmış və yaratmışdır. Ev yaxın zamanlarda bərpa edilmiş və təmirdən sonra demək olar ki, ilk dəfə olaraq geniş ictimaiyyətə təqdim olacaq və çox şadam ki, həmin şəxsiyyətin ev muzeyi barədə məlumatı sizə biz çatdıracaq. Tarixdə müəyyən ştrixlər var ki, mən onları hədsiz dərəcədə bəyənirəm. Və bu bəyəndiyim amillərdən biri də Rəşid bəy Əfəndiyevin ev muzeyində olan bax bu lövhədir. Baxın, biz tariximizə hər zaman hörmətlə yanaşmalıyıq. Yaşadığımız dövrün həm yaxşı, həm də mənfi cəhətləri olmasına baxmayaraq, bu bizim tariximizdir. Və tariximizə hörmət etmək bir vətəndaş olaraq bizim borcumuzdur. Rəşid bəy Əfəndiyevin ev muzeyinin qarşısındakı bu lövhədə Kiril əlifbası ilə yazılıb və bərpa işləri zaman o saxlanılıb. Tarixə olan hörmət məhz budur. Azərbaycan ədəbiyyatında onun rolu hədsiz dərəcədə böyükdür. Azərbaycan teatr sənətində də onun adı var. Diqqət yetirin, Rəşid bəy Əfəndiyevin köhnə taxıl ambarında onun təşəbbüsü ilə Mirzə Fətəli Axundovun Hacıqara komediyası göstərildi və Rəşid bəy özü Hacıqara rolunda çıxış etmişdi. Bu insanı çox geniş bir spektrdən təqdim etmək lazımdır. Baxın, Uşaq Bağçası adlı kitab. Əlifbanın belə söyləmək mümkündürsə atasıdır bu. Yəni sonradan bizim hamımızın Əlifba kimi, dərslik kimi öyrəndiyimiz ilk kitabın ilkin nümunəsidir bu. Bunun əsasında daha sonraki dövrlərdə Əlifba kitabı yaradıldı. Odur ki, Rəşid bəy Əfəndiyev haqqında danışanda təkcə teatr, təkcə ədəbiyyat deyil. Uşaqların da təhsil almasını, yəni təhsil sahəsində olan işlərini də hökmən qeyd etmək lazımdır. Bu evdə onun adı ilə bağlı olan bir sıra tarixi faktlar var. Həmin tarixi faktlarla irəlidəki otaqda mən sizi tanış edəcəyəm. Ehtimal olunur ki, bura Rəşid bəyin iş otağı idi. Bu dolaba diqqət yetirin, həmin o dövrdən qalmışdır. Bu yazı masası da Rəşid bəyin arxasında əyləşdiyi və özünün fikirlərini kağız üzərinə köçürdüyü masadır. Bu qələmlə yazardı. O zamanlar belə qələmlər mürəkkəblə təmin olunar və yazılardı. Bu onun eynəyidir və bu stolun üstündə gördüyünüz hər bir əşya Rəşid bəyin ruhunu özündə cəmləşdirib. Telefon aparatı da dəstəyi qaldırar və kommutatorla əlaqə saxlayaraq istədiyi yerə zəng vurardı. Kitab rəfi onun vaxtından qalıb və oğlunun Məmməd bəyin daha çox istifadə etdiyi kitablarla zəngindir. Sobaya diqqət yetirin, Şəki hədsiz dərəcədə soyuq olan yerdir, qışda burada çox soyuq olur və evdə soba hökmən olmalıdır və belə soba mən ilk dəfədir.